sallallahu alaihi ve sellem avaladır. Cənab Alihet Tahirin. Lanatullah ala a'dae majma'i min al-an ila likay yomiddin. 26-cı xutbənin ikinci hissəsindəki həzrət birinci e, hissəsində həzrət peyğəmbərim bəhsatına və bəhsat zamanında ərəblərin nə halda olduğuna işarə eləmişdi. Təbii ki, bu haldı ki, həzrət peyğəmbər dünyadan getmişdi və yenə də Əl-Ərəb cəmiyyəti, müsəlmanlar qarışmışdılar, bir-birinə bidətlər daxil olurdu İslam-a və zalımlar hakimiyyətə gəlirdi və o yerdə idi ki, keçən dəfə arz etdik, məviyanın adamları bəzi tərəflərdən şəhərlərə müsəllət olurdu. Hz. Qərir ki, fənəzərtu fəizəllə səlimu inən illəhəl-beytə. Mən baxdım, gördüm, bunlarla mübarizə qalxmağa ancaq mən Əhlibeytimdən yaxın bir neçə nəfər adamımla başqa heçim qalmadımdır. Mən bunlarla elə belə müharibə ilə samanca əhli beytimi götürməliyam bunlarla müharibə eləməyə qarşı fəzənin tu bihim anilmaud. Məndə bu işi görmədim, onları ölümdən qorudum, saxladım. Yəni bu müharibəyə əhli beytimlə çıxmaqdan özümü saxladım ki, bunlar bu müharibədə ölməsinlər. Təbii ki, sual verilə bilər ki, niyə görə Ə e, həzrat bu müharibədən özünü saxladı ilkin mərhələdə əhləbeyt ilə bunların qarşısına çıxmadı. E, bunun cavabında deyə bilərik ki, e, Əleyhissalam imam idi, ilmi nədunisi var idi və bütün işləri hamısı ilahi ilmi ilə idarə olunurdu və bu müharibənin və əhləbeytlə çıxıb bunlarla müharibə eləməyi elə həssas bir dövrdə və Muaviyənin əhiləsinin bütün müsəlmanları əhatə elədiyi dövrdə, bütün müsəlmanlara müsəllət olduğu dövrdə e, durub bunlarla müharibə elə və bunları şəhadətə verib onlarla İslam'a bir xeyir vermək mümkündürdü. Necə ki Əminə şey imam Həsən (əleyhissalam) deyirdi, Məviyə ilə sülh elədi və necə ki e, başqa dövrlərdə bu işlər olub. Amma məsələn İmam Hüseyn (əleyhissalam) qiyamındakı İmam Hüseyn (əleyhissalam) da özü elə əhl-i beytinlə bir yerdə qiyam eləmişlər. O daha Yezdin dövrü idi. Dövr dəyişilmişdi. Demək olar ki, maviya hiləsi aradan getmişdi bir növ Yezdin, eee, demə olar ki, zalımlığı və fasiqilliği, şarabxorrluğu, tam şaşə başçarı olmuşdu. Onun özünü haqq kimi qələmə verməyi bu dəstanın qanunun müqabilində məğlub olacaqdı. Amma Həlaylə salamın dövründə bu zora olmayacaqdı. Həzrət buyurur ki, ona görə məndə E, bularla e, müharibəyə qalxmaqdan dayandım və ağsaytu əlaqəza və şəriftu əlaşaca gözümə dikan batan adamlar kimi, gözündə dikan olan adamlar kimi haqqıma gözümü yumdum və e, haqqımdan müdafiə eləməkdən dayandım və şəriftu əlaşaca boğazında sümük u, boğazına deməli ki, sümük qalmış adam kimi, sümük udan adam kimi heç istəsə də səsi çıxsın, səsi çıxmaz. Əla bir vəziyyətdən keçəndim. Mən səbir elədim ta bu işlər bir müəyyən həddə gəlib çıxsın. Və səbertu əla əxsil kəzmi. O e, qəzimi, qəzabımı, e, boğa boğası, xasıxa mən oturdum, səbir elədim. Və la əmerrə men təamil alqam. Alqam bir Hənzəl, Hənazlı. Ya ağazıdır ki, Ərəblərdə e, səhralarda olar. Çox acı bir ağacdır ki, ondan yemək istifadə etmək mümkün deyil. Həzət buyurur ki, mən elə bil ki, eyni ilə o ağacı yeyən adamın acılığı o adama zəhəri nə dərəcədə təsir eləyər. <coughs> o, e, deməli səbr eləməyəm və onlarla bir həddə qədər müharibə eləməməyim eyni ilə həmin ağacın verdiyi zəhərdən də artıq zəhr bəxş elədi mənə zəhr verdi mənə o acılıqlara dözdüyə sabr elədim sonra həmin bu məsələdə mavi ilə əmrasın bir-birinə bəyət eləməyi və e, demə olar ki, gəldi sonrakı mərhələlərdə çıxdı ortalığa əmrasın və maviyə elə bil ki, bəyət elədilər və deməli e, başladılar böyük qiyama maviya həmrası çağırdı e, ki gəl sənlə bir atellyaya biz və nə deyək biz e, bir neçə də nə söz dedi ki bu sözlərin elə belə mənası bu idi ki e, bəli bu istərdi Əli Ələssəlamı töhmətdəndirə və ibarətini burda gətirib deyir ki ya Əbu Əbdullah Əbu Əbdullah Əmrasın künyəsi idi ad ok ila al-cihad mavi e, e, əmrəsadir mən səni cihada çağırıram hazar rəculləzə əsəllah bu kişi Allaha isyan edib və şaqqa əsəl müsəlmin müsəlmanların vəhdətini sındırıb və qətələl xəlifə tə və xəlifəni öldürüb və azharəl fitnə tə fitnəni üzə çıxardı və fərraqəl cəmaətə cəmaəti bir-birindən ayırıb və qətər rəhimə və nə de Silei Arhamov qohumçuluq demək olar ki, əlaqələrin qət eləyibdir. Ki sən gəl mənə kömək elə, mən də nə edim? Bunun əleyhinə e, müharibə qaldım. Əmras e, deməli maviyə cavabında deyir ki, e, mən fikirləyirəm sən bu sözləri əlinin barəsindədirsən. Maviya dedi ki, bəli, Əlinin barəsində deyirəm. Əmrət cavabını da deyir ki, və Allahi ma enta və hali bi cəmlin, bi cəmləy, bi əyrin leysələ. Bəli. Eee, sən Əli ilə heç vaxt bir yerə toplaşan bir səviyyədə olan adam deyilsən. Leysələkə hicrətu. Əli hicrət edib, səndə yoxdur. Və la səbəqətu. Əli birinci iman gətirib, hamdan qabaqsan iman gətirməmisən. Və la sohbetuhu nə Ali kimi peyğəmbərlə yoldaşlıq edəmemişəm. Vəla cihadı. Ali bütün cihatlarda iştirak edib, hamsında da qalib gəlib. Bu da səndə yoxdur. Və la fiqho, və la ilmo. Nə Əlinin fiqhi səndə yoxdur, nə Əlinin ilmi səndə yoxdur. Və vallahi inna lahu məazalik, ləhsan fi l-harbi leysə li əhdin qeyrə. And olsun Allah'a, bu sadəqalarımızla Əlinin müharibələrdə qazandığı paylar var ki, onu heç kim qazanmır. Mavi Əmrasın bu sözünə təəccüb edir, narahat olur və deyir ki, "Bumsan bəxtdən demə, mən də bilirəm bunları. Amma sən deməli, göy cəmaət eşitməsin məni, gəl bir şey fikirləşə." Əmrassa şərt eləyir ki, "Mən sənə kömək edərəm, amma Misrin hakimiyyətini nə edəcənsən, mənə verəcəsən." Əmrassa o Misir o vaxt əhəmiyyətli bir yer idi, var dövləti çox idi. Misirdən xəbərdar idi, Misrin fəthində də Əmrasın rolu olmuşdu. O cəhətdən o tamənnə ilə Misrin hakimiyyətini istəyirdi. Maviə əvvəldə razı olmada, amma sonra əlacsız qalıp və Əmrasla razılaşdı ki, biz gələ hakimiyyətə gələy, Misrin hakimiyyətini sənə verəcək. Əl-Rəslam bunlara işarə eləyir ki, buyuruq ki, və ləm yubayə, hətta şərəətə ən yotihi əl-beyətə səmanan. Əmras də Maviə ilə biət eləmədi. Ta o vaqıtta qardaşı şərt edədi ki, bunun biətinin müqabilində ona bir qiymət bir şey, yəni misri versin. Fələ zəfrət yadul bayi. Qələbə çalmasın, sınsın həzrat qür nifrün edir, sınsın o biət elyənin əli. Və xəziyət əmanatul mubtā. O, eee, rusvay olsun ondan müqabilə bağlayan, ona hədiyyə verənin də özü və hədiyyəsi. Xuzul il hərbi ohbətaha. Hazrat buyurdu ki, bu məqama daha gəldi çatdı. Onda siz nenün müharibənı gözləyir mənim tərəfindən. Və'idul latha uddatah, fəqat sab lazaha və ala sanaha. Deməli ölüm gözləyir sizi burada. Böyük bəlalar gözləyir burada sizi və o cəhənnəmin odu gözləyir sizi ki, zəbana çəkibdi və şöələlərin olubdur, yuxarı qalxıbdur və istəşrə səbra və siz əhləbeytinə də işarə edir ki, səbri öz üzünə şuar və qabaqızl qərar verir ki, fa inna adaa ilə nəsr səbr insanı qələbiyə daha tez çatdırandır və sallallahu alə səyidinə və nəbiynə və təhirə